Rusel Media kanalında Top Perqadadır verilişini izləyirsiniz. Bu al komandalar tənbəca qaldıra beşiktaşın başqa fərqonu da sayılır. Hansı komandadır sənə fikrincə? Məncə onları tanıyıram. <laughs> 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 Oke. <Okay>. Çünki <Sünçü> bu <oları, gülüyor> var komandalar pulunu balta kəsmir. Bunlar özlərinə apala 6-cı siferdə uşaqlar bir-birindən hə. çıxışırlar, ev. Uşaq orta məktəbdə, ay fənə bacıq, yeç qaldıra qaz. <laughs> o o minvalda mübahisə aparırdı. Bu adam istərətdir ki bu derby oynuyur da. A bu qaldsana oynayır laila ilə. <laughs> yəni 5 dənə azdı, 10 dənə vurun. Salam əziz dostlar. Bu Musela Media kanalında Top Per qadadır verilişini izləyirsiniz. Baş sponsorumuz isə Birqa çaylardır. 100% təbii meyvə dilimli Birqa çayları ilə içdikdə əhvalınız dəyişəcək. Birqa çayları xoş əhval bəxş edir. Bugünkü spikerlərimiz isə Ələkbər və Əmindir. Necəsiz uşaqlar? Sizi görmək çox xoşdur burada. Qarşılıqlıdır. Salaməleykum. Hoş gördüyünüz. Yaxşıyıq. Normal. <gülüyor> <gülüyor> <As always>. <gülüyor> Gedər. <gülüyor> always, hə. Hə. Yeni xalımız var Türkiyə futbolunda. Daha bir həftəyə gələ qoyduq. Hə. Xalımız darıxmışdı. Onda mən giriş eləyim də bizim birinci xalımıza. Fərbahçə ilə Antalyaspor oyununu 2:0 və orada Cengiz çox möhtəşəm bir şou göstərdi və qolu qolu ilə bağlı məncə Emin danışmaq istəyir. Buyur Emin. Ola <laughs> Cengiz <gülüyor> 1-ci yarıda zədələ, zədələnmişdi, o növbə yox oynaymırdı. İndi 15 milyon söhbət, 15 milyon altında biraz azılmışdı. Amma e, liqanın 2-ci yarısında elə belə ki, o konsullarda oynat oynadırsan futbolçularına fitlər edirsən, giziz qollar qırsan, bir, bir ara presin də var idi. Uzaqdan aşdırma vururlardılar. Hələ oynayanda dedilər ki, o sayılmır. <laughs> Zostovada <Zaslı> oynayanda <laughs> da o gol saymırdılar. Cengiz biraz ona oxşuyur. Elə belə ki, oyunun bağıdır da. FM də zətdə başdır. O vaxt Maksim Tsikalkovar idi, <laughs> Championshipdə <laughs> baş idi oyunun. Onun üçün bir şeydir. 15 milyonun haqqında verir. Artıq o aldığı 4-cü və ya 5-ci qarşılaşmada səfələnməsi <laughs> tək başını aldığı. Düz indi Bachuya indi orada son qolu nöqtə qoydu 95-ci dəqiqədə. O indi oyunu Cengizin ayağına yaza bilərik. Ki Təner Baxtan neçə həftədir biz burada da keçəndə dedik ki, 3 həftədə 4 gol vurub, gol problemi var. Dəhər oyun bir səhnəyə çıxır. Bu Hı -hı. oyun Cengiz səhnəyə çıxdı və super də gol vurdu. Yəni də dedik heç kimdə gözlənmirdi. Bir də ancaq o Cengizdən gözləməyiklərdi. Amma Fənərbağça yaxşıdır hələ ki. İndi 1-0, 2-0 liqanın bu momentlər. Düzdür, bu əslisə apreldə mayda olmaq olan şeydir. Amma Fənərbağça biraz tez başlayıb, fevral zaddı olur. Yəni 1-0-lar, 2-0-lar. Amma Fənərbağça indi belə bir şey var. Bir deyəcəm mən Fənərbağça 2010-11 Yox, 10-11 yox. 9-10 sezonu, hansı ki o Burak Yılmaz, Burası, Burası Burak yox. Ayse ol, Ayse. On. Onda Fenerbahçe son 11 ya da 12 oyunda bir dəfə gol buraxdı. Bir dənə gol buraxdı. Wow. Və o golla oh. <laughs> oh. <oyun> <laughs> yani, da çempionluğu verdi. Axırıncı oyun 1-1. Yəni Fenerbahçədə də belə bir şey var. E, Bəxtsizlik yox yani, idi. Oh. Trabzonla oynayırdı. Trabzonla oynayırdı. O da o, Burak Yılmaz elə bir şey topu e, Bismillah deyib vurdu, getə girdi qapıya. Yəni o da anlaşılmaz olur. Yəni bir də nə qol vurmuşdu məyə bax son 10 həftədə ya da 11 həftədə ondan da çempionluğu vermişdi. İndi yəni, o sevinç sevinc var idi orada. Var orda. idi. Bizə demişdiki, Selçuk Şahin, Selçuk Şahin demişdi. Selçuk Şahin qrağdan belə 2-2. Güya ordan xəbər gəlir ki, bəs şey Beşiktaş. Onda internet biraz zəyif idi. Biz o vaxt litseydə oxuyurduq. Türk litseydə oxuyurduq da biz o vaxt. O oyuna baxırdı, yətimdədə yeməy xanada bütün günitsəy baxırdı da Fənərbağça ilə qaldısa. Qalçıqlar da elə-belə yəni Bursa Spor çempion olsun deyib, Fənərbağça çempion olsun deyib. Orda da bizə dəli bir fənəri var idi bizə yuxarısında israfi israfil idi səfər. İndi bodybuilder oldu. Normal. Normal. O da bir şey elədi ki 2-2 idi. Orda 2-2 idi. O biz də sevinirik filan bücümüşən. Sən xəbər gəlir. O vaxt Beşiktaşla oynayırdı Bursa sözdə. Onlar da biraz şey rəqabət var axı. İndi sən də internet filan yox. Yəni litseydə sən telefon çıxdırmağa icazə yoxdur və xəbər gəlir sənə böyük siniflərdən də. Və sən ekranda görsən ki, hə, doğrudan da Fənərbağça Artıq atak eləmir. Dayandırır, hücum eləmir. Aha. Fənəbaxçı da xəbər gedib ki, orda 2 kişi idi. Nəcə inanırsan da buna? Çü televizorda da görsən axı onu. <gülüyor> <gülüyor> Təkcə Sümbülədə <sunnayt təyib> yox. İstanbulda da eyni xəbər <gülüyor> var. Hə, <laughs> <laughs> orada bir şahiza diylərlər. Nəsə indi acı xatirələri təzədən yaşamıq. <laughs> Amma Fənəbaxsa belə bəxsizlik də var. Onu görəndə Fənəbaxçı haqqında çox da adam əmin danışa bilmir ki, yəni axıra kimi gedəcək də. Çünki bunlar yaşanıb da, Denizli fəvəcəsi yaşanıb. Sonra bu son 10 oyunda bir gol vuraxsa və o qol ona çempionluğu verəsən. Ya yani, belə şeylər yani, yaşanır. Bir, çoxdan bilinir ki, 2 tur qabaq yəni 2 tur yəni sondan 2 tur qabaq olan oyunda şey Çox, belki, hər şey həll olunacaq da qalçıran nəfər var. Elə görürsən. Çox güman belə olacaq. Arada bəlkə Paris bir keçici də dolacaq komandalar. İndi biz belə danışırıq. İndi Gənclik Avropa başlayacaq. Avropa istərsə bunlar daha budan xaltırlər. Onda Fenerbahçe martda başladı. Hələ başda. Qalçıran fevralda başlayır. İndi başlayandan sonra bunlar o temponu belədir. Qarşıda Çesc Spark Pap Sparka. Onda liqası bu həftə başlayır elə? Ya bu həftə süda gələn həftə başlayır. Bu həftə başlayır, Çex liqası da. Yəni onun sonra indi hələ ki vəziət bunu göstərir. Amma indi Avropa başlayır, komandalarda önəmli oyunçu, məsələn, Tore rezidənər, onda dinamikalar dəyişə bilər. <laughs> Amma hələ ki belədir. Üzr istəyirəm, mənim bir sualım var. Sən bütün bunları nəzərə alaraq Fenerbahçəli olmusan? Mə bunlar Fənərbağçalı olandan sonra bunlar yaşamışam belə deyir. Okei, amma mən çəntədir spor çox da wow komanda deyil. Elə deyil, elə ki. Ya Sədən Yaçın ilk məğlubəti idi. Wow, sən nə deyirsən? Mən çox wow. Yəni Fərbahça kimi belə güclü bir komanda deyildi, elə deyil? Deyildi, de əlbəttə ki, deyildi. Okei, də onu udmaqdı Çingizin şousu falan. Amma Türkiyədə wow komandalar Fənərbağça qalsara Beşiktaşdan başqa travzon da sayılmaz. Hansı komandadır? Sən fikrincə? Mən çox onları tanıyıram. Oke. Çünki varıq hər kəmanın da çox tanıyırsan səndə. Pendiksporu bilə bilərəm. Pendiksporda qəşəng endvaiçdada. Back endvaiçdə. Qəfətən Pendiksporda mən belə etibar edirdim ki, Antalaspordan nəsə bir Mübarizə aparacaq, xalq qoparacaq, yüksəqin yalçın da olar. Yani son bir neçə orada hiç ucuz vurdular. Mübarizə apardı da. De, hadım, 1 Beş sürüdən sonra topu, de... topu ancaq Antalya'da idi. Prosto bitirə bilmədiler. De... Yine... Libakovic'in içində seyvi var. Var idi, düzdür. Üç dörtlərə seyvi yani. şey var. Ama yine de ben Antalya'dan en azından bir gol gözlüyorum. Daha sonra da Samsun Spor 2-0 yenə eyni rəqəmlər. 0-2'de Samsun'da olur. No, anyway. Yani orada ben gözlüyorum ki Samsun nesil bir mübarizə aparır. Mübarizə aparır. Ben sadece olarak ben gözlüyorum ki Samsun son oyunların performansı e, e, yəni belə deyildilə bizə variant yaradırdı ki, Samsun qədər bir nəsə hal ola bilər. Sözü siz verərdiniz amma biz 10 dəqiqəlik şey yani, oldu. Tez verəndən ha düzə tez olar. Bəlkə birinci hissədə vurmasaydılar, bəlkə də belə olardı, olardı. E, yəni Qalatasaray da Qalatasaray yəni öz sakit tempdə, yəni çox güc sərf etmədən vurur. Təbii meyvə dilimli bir qəçay əhvalınızı dəyişdirəcək. Bəlkə bir-birlə. Samsun Sponsor prezidenti bu beləşlərin birinə bağlanmışdı. Səfəmizə Beyaz bə futbolu bağlanmışdı. Daçama verdi ki, mənim 73-lən qaldı sayda oyunçu var. Bir onları nə qədər də Samsunda oynasalar da qələbələr qazana bilərlər. İndi oldu ki qələbələri ilə ayaqları meydanda tutmaya bilər də, yəni bax düşdün. İndi hmm. e... necə ya, oyuna təsir göstərə bilər. Hmm golvo dolları həyəti. Yəni indi e, belə bir açıqlama verdi. Dedi, yəni Fənərbağçalılar. Deyim mən Fənərbağçaya bir xal aldım, amma mənim üstümə düşdü Fənərbağçanın bir xal. Deyim mən deyir o idarəçilərinə də demişdim ki, yəni siz bu qədər pulda girdiniz, ay nə bilim ora quraq, siz vuramazsınız. Sizin Hı. belə deyək günahınızdır. Mən günahım deyil, mən Fənərbağçanı xal almışam, Muqatsaray xal almışam, bilməmişəm. İndi bir az orada e, bu da nə deyirlər ona bu o da benzin tökmək kimi oldu ki, bundan sonra Cərfənin dediyi o Fənərbağça qaltsıray atışma başladı. Hı atışma başladı atışma başladı deyəndə yəni Qaltsran prezidenti multimilyoner adamdır. Otellər şəbəkəsi, hansı Hı. ki komandalar da məsələn İstanbula gələndə o Starfana baxsan, onun əsinin Starqatsan heç bir o otelində qaldılar. Təkcə İstanbulda deyib, otellər şəbəkəsidir. Hı. Ondan sonra yaşlı baş adamın da nəvəsi nəticəsi, nəticəsi olması da nəvəsi var müddət çəkildə. Yəni görək açıqlama verir ki, də Alikoç bir layihədir. Yəni Alikoç Türkiyənin Varra ailəsinin Hı. bir mühəndisidir ha onun haqqında nə bilim belə deyək də bunlar o da cavab verdi indi Alikocuna cavabı oldu ki gəl o vaxtda onlaynə görək yoxa verilişdə luboy verilişdə sözbə-sözdə yəni belə üzbə üz oturaq danışaq, dirəşək, dəyişək hə deyir bu 5-ci dəfə deyirlər hər açılmasından sonra fənəbacı belə bir açılıma verir ki davay canlı yayım nə vaxt isə söz harda isə bəs səs, niyə onlaynca canlı yayım Bilmirəm niyə olmur. İndi e, lazımdır, bunlar elə atışırlar e, e. ki, bunlar elə atır. Gülmə, həqiqətən gülmə. Hər kəs üçün deyirəm. Yəni fənə baxsa prezidentində Nihlə... qal. Bunlar bu qədər imkanlı adamlar. Buların pulunu balta kəsmir. Bunlar özlərinə pula 6-cı sinifdə uşaqlar bir-birindən çalışırlar, əbi. Yəni? E. Uşaq orta məktəbdə, ailə fənə bağça, yeyək qaldı, sıray qaldı. O o minvalda mü mübahisə aparırlar. Yəni deyilən sözlərə baxsan, desən ki, məsələn, bu adam necə oyu BSU çöldü. Dünyanın neçə ölkəsini gəzmiş, görmüş, intellektual yetişdirilib filan çıxıb Yəni ağzın anlaşığını bilmir. Elə e, şey deyirsən, cavab bu biznesmenin, bu Türkiyənsəyə seçib, qaldıra bu prezident qoyublar, nə bilmən, fənə baxsa bu prezident qoyub. Elə danışıcı, yəni bu çi, yəni deyəndə sən məhəllədə məhəllə uşağı ilə danışdığın, daha çayxanda və yaxud danışdığın daha mədənidir. Boşa düşdün. Düz orada söyüş var, istər istəməsi, yəni e, çayxanda ha çayxanda ilə danışsınlar. Amma inanın ki, daha mədəni qaldır buuların danışdığı şeylərin yanında, yanında yəni dediyi sözlərin yanında. O adam deyirsən ki, bu aristokratdır da çayxandaşı da amma nəinki bu. Başqırdır transpor oyununda baş verənlər haqqında məncə Əmin dolu dolu danışmaq istəyir, amma o dolu demişdilə, dolu da demişdi ki, heç baxmır, heç baxmayıb da. Bilirəm ki, bax, hə, baxmır. Gözü də cəmatı demişdi ki, sən baxdın? Mən baxdım əlbəttə. Buyur, də. danış. Əmin, söz, so, sən danışma bu vaxt. Çünki Məsləhətim necə məsləhət idi? Yo, düzgün məsləhət idi. Sadəcə o demək istədim, hər iki komanda bu dəqiqə düşüşdədir. Yəni Trabzon artıq artı 4-cü oyun ard-arda udur. Beşiktaş da yəni 4-0-da udusa belə Pendix para udadı belə. Yəni Trabzon uddu, o deməkdir ki, Beşiktaş Qarazlardan çıxdı. Sadəcə Trabzon bərbaddı indi. Abdullah hələ onu gözləmir demişəm. Keçmiş komandasına qarşı indi oynayırdı. Nə söhbətdən bir gücəniyə gözləyirdim. Alınmadı. Beşiktaş amma görsən ki, vəziyyətdən çıxış yolu tapmaq üçün transferlər edir, nə isə eləmək istəyir amma hələ ki alınmadı. Dan budurlar hə, amma heçsə, budurlar hə, amma bu həftənə belə də belə keçiblər. Növbəti həftədə baba bir derbi var. Kayserisporun konağı olacaq. Kayserisporun da məscidi kimdir? Vurak Yılmazdır. Vurak Yılmaz nə edəcək? Udmaq istəyir albatta ki, beləsə çox maraqlı da gözlə. Bu o da bax. Sıf Vurak Yılmaza görə. Çünki Kayserispor mən e, mən belə fikirləşirəm ki, ən azından uduzmadır. Yəni Kayserispor ikinci oydu artıq. Ya yani da uduzbu. Burakın gəlişindən sonra görəsən nəyidir? Dirijener istəyir. Burak Fato 5-də, 5-də tərəfə. Bunlar üçün çempionat demək olar ki, 1, 2 yəni yaddan çıxardılar. 3. 3-cü pillə uğrunda mübarizə gedir. Ya da kubok. Ya da kubok. Am maksimum 3-dür. Yəni 3 olsa bunlar üçün indiki, yəni bu bir rəqəbə baxırsan turnir vəziyyətində 25 xaldan çox fərq var artıq 3-dən 2-nin arasında. 26, 37, 63 olmalıdır. 39 deyəsən. 39. 37. 27 xalda 39, 66. Yəni bu qədər fərq var bu komandaların arasında. Yəni məsələncə Biavrslıdı Beşiktaş Beşiktaşdır. Keçən ilki Beşiktaş yəni biz keçən il də sonda dedik ki, Beşiktaş əsas favoritlərdən biri olacaq bu çempionatda. Amma yəni heç belə olmadı. Konkret komanda 180 dərəcə dəyişdi. Yəni prezident də dəyişdi olar da, heç bir şey dəyişiklik görmədim. Fernando Santos gəldi, o da iri kreditləri doğrultmuş. Təzə transfer, Roy Barrow. Adı mənt fantazi oynayıram neçə ildir. Necə oldu baş verə? Ba ilə ki, bütün bütün forest düzənlə bütün forest pisəndə kesən biz Bizim verişdə izleyenlər bilirlər, Premier Liqada qəlyançısız ad almışdılar. Yəni o qədər transferlə. Bəs o? Yox, ay qətərdən çıxartmışlar. Yəni ona kimi yoldan keçən oyunçular da, hətta bizim Ramilla da transfer təklifi gəlmişdi, oradan ki, bəs gəlsəm də oyna. Bayaqlar Ələkbər dedi ki, 4 oyna, amma Ələkbər Trabzonsporun qapıcısı Urdan çakır səndən nə fikirdədir? Onlar o deyir ki, 3 oyundu bizə uçuruq, qaltçı oyunu saymır. Niyə? Çünki qaltçı öndə 4-cü, 5-ci gollarda gülümsüyürdü kameraya, Halbuki bu oyunda gedib İç qol hakimin üstünə bozarmalar, nə bilim şivənnilik salma, ora bura, yəni bu adam istərad hmm. edilir ki, bu derby oynayır da. A bu qaldsan hmm. oyna lay lay iləm. Yəni 5 dənə azdı, 10 dənə vurun. O tərzdə fırlanır. 5-5-ə hmm. qarşı ah, de. deyirsən. 5-5-ə de qarşı. Amma 5-5 deyirsən ki, 5-5 üçün vacib qələbədir, niyə? Çünki bu 2016 yoxsa 17-dən bəri öz meydanında 5-5 Trabzonspordan burdu. Hmm. Elə bir seriya vardı. O seriyanı qırdılar. Ə, biraz üstünlük. Bu da psixoloji olaraq da bir üstünlükdür. Niyə bəğəldiyim 3-cü yer məsələsi? İndi bu 2 komanda Fenerbahçe ilə Galatasaray icazə versə, bu 2 komanda kubok aparacaq. İcazə versə. Yox, icazə verməsələr desələr ki, məsələn, kubok da bizimdir. Bunlar yenə 3-cü, 4-cü yerə oynamaq. 3-cü, 4-cü yerdə psixoloji üstünlük artıq 5-ci tərəfinə keçdi. Niyə? Həm rəqibinin birbaşa rəqibini məğlub elədi, həm də xal fərqi söhbəti. Onsuz da ikisi də bərbad gündədir. Kim daha az xal itirsə, o e, belə deyək üçüncü yer olacaq. Amma mən də üçüncü yer də vacibdir burada. Çünki artıq Avroliqa slotu açılır Türkiyə üçün Kubokdan istər. Bəli bəli Avroliqa bəl, bəl, avro avro slotu Avroliqa avro slotu açılır. Avroliqa slotu yaxşıdır. Yəni konfransə getməkdən savroliqə getməy, həm də ki Beşiktaş 2 ildir e demək yəni, performans göstərmir də Avropada demək olar ki Avrupa. məhəllə komandası ilə qloq oyun oynamaq olanda. Çünki ən yaxşı komandası sayıla bilərdi ikinci dövrə. Halbuki maraqlı oyunlar olacaq gələn həftə izləyin. Həftə də maraqlı oyunlar var. Kubokda var hələ. Türkiyə Superliqası elə-belə oğandır. Bəli. <laughs> Amma bunların hamısını biz gələn həftə izləyəcəyik və müzakirə eləyəcəyik. Dostlar, Fozel Media kanalında Bir qaçaylarının baş sponsorluğu ilə Top Per qədadır verilişini eşlədiniz? Gəlin göstərədək, hələlik. Sağ olun.